Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislike ata bilməsin. Hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. Steven Jok və Enrico Matte tərəfindən xarici siyasətdə dərc olunan təhlildə Prezident Erdoğanın ölkəyə rəhbərliyi də bilməyəcək qədər xəstə olduğu iddia edildi və onu əvəz edə biləcək ən güclü namizədin adı verildi. Erdoğan həqiqətən də 2023-cü ildən əvvəl həssas ola bilər, lakin vəziyyət əksər insanların düşündüyü kimi deyil. Onun yenidən seçilmək üçün çox xəstə ola biləcəyinə dair əlamətlər var, təhlildə deyilir. Pari Günpolici xəbər verir ki, son aylarda Türkiyə liderinin o qədər də yaxşı görünmədiyi bir sıra videolar peyda olub. Bəziləri digərləri qədər aydın olmasa da bir araya gəldikdə Erdoğanın səhhəti ilə bağlı açıq-aşkar suallar doğurur. Məsələn, bir klipdə prezident arvadının pilləkənlərlə qalxdığını görür. Deyəsən, sizin köməyinizə ehtiyacı var. Digərində isə Türkiyənin qurucusu Mustafa Kemal Atatürk'ün məqbərəsinin olduğu Anıtkəbirdə gəzməkdə çətinlik çəkir. Başqa bir videoda böyük maraqa səbəb olub. Keçən yılda Erdoğan bayramı qeyd etmək üçün AKP-lilərə televiziya verilişində deyib ki, salam verərkən danışmaqda çətinlik çəkir.